44 günlük müharibə araşdırılacaq. Təcili xəbər gəldi. Ətraflı videoda 44 günlük müharibəni araşdırmaq üçün komissiya yaradılmasına dair qərar verilib. Yeni Sabah az xəbər verir ki, bunu Vətəndaş Müqaviləsi Partiyasının üzvü Alen Simonyan bildirib. Başnazir Nikol Paşinyan Vətəndaş Müqaviləsinin parlament fraksiyasının yeni seçilmiş millət vəkilləri ilə görüşdən sonra açıqlama verən Simonyan əlavə edib. İnanırıq ki, parlamentdən kənar müxalifət də bu məsələdə iştirak etməlidir. Bu komissiyanın fəaliyyəti yalnız Milli Məclisdə təmsil olunan partiyalarla məhdudlaşmamalıdır. Parlament xaricindəki müxalifət nümayəndələrini daxil etmə təklifimiz çox vacibdir. Təfərrüatlar hələ müzakirə edilməyib. Alen Simonyan Paşinyanın yaratdığı formatı qəbul edilə biləcəyini vurğulayıb. Kanal Time olaraq mövzunu diqqətdə saxlayacaq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.